Salam hörmətli izləyicilər. Bugün sizi Masazır ərazisində 2 nömrəli məktəbə çox yaxın bir yerdə bu cür gözəl yenicə təmirdən çıxmış 2 mərtəbəli evimizlə tanış eləyəcəm. Qiymət videonun sonunda göstəriləcəkdir. Yəni ev həqiqətən kimi maraqlandırırsa, həmin şəxslər videonun sonuna qədər izləsinlər. Çünki qiymət videonun sonunda ekranda göstəriləcəkdir. Təqdimata başlayıram. Gördüyünüz kimi bu cür geniş həyətə malikdir. Xatırladım ki, ev yenidən təmirdən, yenicə təmirdən çıxdığı üçün evi alan şəxs evin ilk sakini olacaqdır. Gördüyünüz kimi geniş həyətdən ibarətdir. İndi isə keçək evimizin daxili ilə sizləri tanış eləyim. Ümumilikdə 4 otaqdan ibarətdir, bir mətbəxdən. Otağın biri birinci mərtəbədə, 3 otaq isə yuxarıda. Hər iki mərtəbədə sanuzel sistemi vardır. Təqdimat edirəm sizə. Budur. Girən kimi solumuzda bu cür geniş bir otaq. Otağımızın bu cür geniş pəncərəsi var həyətə. Otaqdan çıxdıqda sol tərəfdə növbəti mətbəx qarşılayır bizi. İstəyən şəxs özü öz zövqünə uyğun mebellə evi təchiz edə bilər. Mətbəxdən çıxdıqda birinci mərtəbəyə aid sanuzel bizi qarşılayır. Sanuzel otağı bizi qarşılayır. Bu isə evimizin evin arxasına açılan qapısıdır. Evin arxa tərəfindən nəzarət eləməkdən ötürü nəzərdə tutulmuşdur. İndi isə sizləri ikinci mərtəbə ilə tanış edəcəm. İkinci mərtəbədə isə bizi 3 otaq, bir sanuzel otağı qarşılayır. İkinci mərtəbəyə qalxan kimi sağ tərəfimizdə bu cür geniş sanuzel otağı. Bu cür bir otaq. Ev tam təmirdən çıxmışdır. Öz sakinliyi gözləyir. Qiymətdə real alıcı ilə uyğunlaşma, razılaşma ola bilər. Budur, gördüyünüz kimi bu otaqdan birbaşa balkona çıxış vardır. Balkondan isə bizi bu cür gözəl bir həyət mənzərəsi qarşılayır. Ümumiyyətlə, bütün ərazini görə bilirik. Bu isə sonuncu otağımızdır. Çox gözəl çertiyojla tikilmiş bir evdir. Mənzilimiz öz sahibini gözləyir. Buyurun, səhifədəki nömrə ilə əlaqə saxlayın. Qiymət isə gördüyünüz kimi ekranda göstərilmişdir. Qiymətdə real müştəri ilə uzlaşma, razılaşma olacaqdır. İzlədiyiniz üçün təşəkkür edirik.